Kanat maraqlı olar aslanlar, he? Kanat maraqlı olar. Kırmak asmak hamısından maraqlı olar. Gece vaxtı bir senden kadar şeydi. Balık. Bir de yakınlama var. Ay Samir, burada kırmak atmağa koysaydılar adam olardı. Yəqin caza vermirlər. Və o balıkçılar ölüb be, haradadırlar. Yoldaşlar, bak görün, Mingəçevirə kimi kürü suyu gözyaşı kimidir, dupduru. Sonra araz onu yamancına salır. Qaşır da, təmiz suyu. Kəyirsin, burada balıq olar da, dəniz kimi. Ha, deyirəm də, gecə burada kalam keyirlər, tuturlar. Balıq. Gündüz icazə vermirlər, kəyirsən. Gündüz ola bilər, icazə vermirlər də. Gecə vaxtım əvvəldən geçmişsən, kalam bağlı tutmaz. Atırlar kalamına. Gəmi gəzintisi də var, hesabı. Sen atacağım YouTube'a. YouTube'un bir ulduzu olacağım.